Sapqurtlar tipi. Sapqurtların bədəni buğumlara bölünməyib, ön və arxa tərəfdən sivridir. Əzələ sistemi uzun nəzəllərdən ibarətdir. Həzm sistemi ön, orta və arxa bağırsaqdan ibarət olub anal dəliklə qurtarır. Qan damar və tənəffüs sistemi yoxdur. Sinir sistemi uldaq ətrafı sinir halqası və ondan çıxan sinir sütunlarından ibarətdir. Müxtəlif cinsiyyətli heyvanlardır. Torpaqda, şirin sularda, dəniz və okeanlarda insan, bitki, orqanizmlərində yaşayır. Əcil sapqurdlar tipi. Bu sinif tipə məxsus əksər aləmətlərə malikdir. Bir çox növləri heyvan, insan və bitkilərdə parazitlik edir. Əcil sapqurdların bir çox nümayəndələri insanda parazitlik edərək bir çox xəstəlikləri törədir. İnsan askaridi. Askaridin bədəni sap şəkillidir və hər iki ucdan sivridir. Bədənin rəngi ağımtıl sarı olur. Dişi fərd 15-40 sm, erkək isə 15-25 sm uzunluğunda olur. Erkək fərddə dişi fərdən fərqli olaraq quyruq bir qədər qarın hissəyə yönəlib. Askaridin bədəni bağırsaq fermentlərinin parçalayıcı təsirindən qoruyan kutikula adlı möhkəm qabıqla örtülmüşdür. Terazerek kisəsi yalnız uzununa əzəllərdən təşkil olunduğu üçün askarit bədənini əyə bilmir. Lakin uzada və qısalda bilir. Digər parazit qudlardan fərqli olaraq askariddə yapışma orqanı olmur. Qidalanması. İnsan askaridi nazik bağırsaqda yaşayır və bağırsaq möhtəviyyatı ilə qidalanır. Askarinin bədəninin ön ucunda üçlü dodaqlı ağız, arxa hissəsində isə anal dəlik yerləşir. Bağırsaq düz boru formasında olub bütün bədən boyu uzanır. Sorulmuş qida qısa əzələvi udlağa, sonra isə qida borusundan keçərək boru şəkilli bağırsağa düşür. Həzm olunmamış qida qalqarı qurdun bədəninin arxa tərəfində yerləşən anal dəlikdən xarici atılır. Çoxanması və inkişaf. Askaridin dişi fərdində 2 yumurtalıq, erkəkdə isə 1 toxumluq olur. Onlar ən çox nazik bağırsaqda inkişaf edir və bir gündə 200 minə qədər yumurta qoyur. Yumurtanın inkişafı üçün rütubət, istilik və oksigen tələb olunur. Nəcis vasitəsi ilə xarici düşmüş askarid yumurtası daxilində sürfə inkişaf edir. Ancaq ala sürfə yumurtadan xarici çıxmır. Sürfəz sonrakı inkişafı üçün insana yoluxmalıdır. İnsanın həzm sistemində yumurtalardan kiçik sürfələr çıxaraq fəal sürətdə bağırsaq divarına dəşərək qan damar sisteminə düşür və qan vasitəsilə ağciyərlərə gətirilir. Burada sürfə ağciyər alveollarına daxil olur. Sonra nəfəs borusuna keçir və öskürək nəticəsində yenidən ağza qayıdır. Ağızdan tüfürcək udularaq təkrar bağırsaqlara gəlir. Və burada infeksiyanı tamamlamayaraq yetkin qurda çevrilir. İnsan askaridinin insana törlətdiyi xəstəlik askaridoz adlanır. Askaret yumurtaları torpaq, su, yulmamış meyvə, tərəvəz və digər qida məhsulları ilə yan həzm yolu vasitəsilə insana yoluxur. Onun sürfəsi bədəndə mürəkkəb inkişaf dövrliyəsi keçirdiyi zaman bağırsaqları və ağciyərləri zədələyir. Bu vaxt qan sızmaları, qış və qarın nahiyəsində ağrılar, temperatur yüksəlməsi baş verir. Ankistomma, əyribaş qurd. Xarici quruluşu. Ankistomma qurdunun yaşlı dişi fərdi 10-13 mm, erkək fərdi isə 8-10 mm-dir. Qurdun baş hissəsi bel tərəfə doğru əyilmişdir. Ona görə də bu qurd 12 barmaq bağırsağın əyribaş qurdu da adlandırılır. Çoxalması və inkişafı. İnsanın 12 barmaq bağırsağında mayalanmış dişi fərd gündə 5-10 minə qədər yumurta qoyur. Nəcislə birlikdə xarici mühitə düşmüş yumurtadan əlverişli temperatur şəraitində sürfə xarici olur. Sürfə xaricdə üçüncü inkişaf mərhələsi keçirdikdən sonra yoluxma vəziyyətinə çatır. Sürfə insana iki yolla, dəri və ağız vasitəsi ilə yoluxur. Sürfə torpaqdan fəal sürətdə insanın dərisinə sancılıb qan damarlarına keçir və askaritdə olduğu kimi qan vasitəsi ilə qan damarlarına yönəlir. Ağciərdən ağza, sonra isə 12 barmaq bağırsağa düşərək inkişafını tamamlayır. Ağızdan yoluqduqda isə miqrasiya keçilmədən bağırsağa düşür və yetkin ankilostomaya çevrilir. Qurdun insanda törətdiyi xəstəlik ankilostomoz adlanır. Ankilostomoz zamanı həzm, ürək, qan damarı, tənəffüs, sinir sistemlərinin və daxili səqreyisi orqanlarının normal funksiyası pozulur. Sürfənin miqrasiyası ilə əlaqədar özünü birüzə verən simptomatik əlamətlər 2 həftə ərzində keçib gedir. Ankilostomuz xroniki hal aldıqda xəstədə on iki barmaq bağırsaqda şiddətli ağrılar, ürəkbulanması, qusma və s. baş verir. Parazit əsasən subtropik ölkələrdə yayılmışdır. Azərbaycan da parazit ən çox Lənkəran və Zaqatala rayonlarında əhali arasında geniş yayılmışdır. Əsas diaqnozu nəcisdə yumurtanın aşkar edilməsidir. Anklastoma yayılmış zonalarda, torpaq üstündə, ayaqların dayanmamaq, parazitin yumurtasının insana ağızdan yoluxmasını qarşısını almaq üçün şəxsi gigiyena riayət etmək lazımdır. Uşaq bizquyruğu. Bizquyruq parazit qurdların nisbətən kiçik nümayəndəsi olub, əsasən uşaqların bağırsağında yaşayır. Dişilərində quyruq sirri, erkəklərdə isə spiral formasındadır. Quruluşuna görə askaret və anklostomaya bənzəyir. Biz quyruğun dişi fərdi axşamlar yumurta qoymaq üçün anus ətrafına yığılır. Dərinin üzərinə yumurtalarını qoyur. Yumurtalardan kiçik sürfələr çıxaraq hərəkət edir. Və dəridə qaşınma əmələ gətirir. Bu yerləri qaşıdıqda yumurtalar uşaqların dırnaqları arasından dölür və natəmizlik nəticəsində yenidən ağza düşərək insana yoluxur. Biz quyruğun ömrü 1 aya qədərdir. Əgər 1 ay müddətində yenidən yoluxma baş verməsə, müalicəsiz də insandan təmizlənir. Qurdun törətdiyi xəstəlik enterbioz adlanır. Enterbioz çox geniş yayılmış xəstəlikdir. Ona görə də hər şeydən əvvəl şəxsi gigiyena qaydalarına ciddi riayət etmək, dırnaqları tutmaq və təmiz saxlamaq lazımdır.